Naziyat Suresi Məkkədə nazil olmuşdur. 46 ayədir. Bağışlayan və mehriban Allahın adıyla. And olsun kafirlərin canını zorla alanlara. And olsun möminlərin canını rahatlıqla alanlara. And olsun sürətlə üzənlərə. And olsun bir-birini ötdüyücə ötənlərə, and olsun işə əncam çəkənlərə, Allahın əmri ilə dünyanın işlərini idarə edən mələklərə ki, qiyamət haqdır və siz qiyamət günü dirilib, haqq hesab üçün Allahın huzurunda duracaqsınız. O gün sarsılanı sarsılacaq, yer göy lərziyə gələcək, Onun ardınca bir sarsıntı da olacaqdır. O gün ürəklər qorxub titriyəcək. Gözləri, o ürəklərin sahib olduğu gözlər dəhşətdən zəlilcəsinə yerə dikiləcəkdir. Qiyaməti inkar edən kafirlər dünyada istehza ilə deyirlər. Doğrudanmı biz öləndən sonra dirilib əvvəlki vəziyyətimizə qaytarılacağıq? Özü də çürümüş sümüklər olduğumuz zaman mı? Onlar deyirlər, elə isə bu ziyanlı dönüşdür. Çünki onun arxasında şiddətli bir əzab durur. Ey kafirlər! Bu Allah üçün çətin deyildir. Doğrudan da o, surun axırıncı dəfə çalınması ancaq tək bir dəhşətli səs, nərədir. Onlar dərhal qəbirlərindən çıxıb dümdüz bir yerdə olacaqlar. Ya Peyğəmbər, Musanın hekayəti sənə gəlib çatdımı? O zaman ki, Rəbbi ona müqəddəs Tuva vadisində belə xitab etdi. Fironun yanına get. Çünki o Allahlıq iddiasına düşməklə, xalqa zülm etməklə çox azmışdır. Həddini aşmışdır. Və de, günahlardan təmizlənmək istəyirsən mi? Səni Rəbbinə tərəf gətirinmi ki, ondan qorxasan? Musa gəlib Allahın buyruğunu Firona ərz elədi və ona özünün həqiqi peyğəmbər olmasına dəlalət edən ən böyük möcüzəni, əsanın dönüb əjdaha olmasını göstərdi. Lakin, Firon Musanı təksib edib ona asi oldu. Sonra geri dönüb özünə buyurulanlardan üz döndərərək fitnə fəsad törətməyə, Musaya qarşı tədbir tökməyə tələsdi. Və əyan əşrəfini toplayıb onlara belə xitab etdi. Həqiqətən mən sizin ən uca Rəbbinizəm. Allah da onu ahirət və dünya əzabına giriftar etdi. Şübhəsiz ki bunda, Allahdan qorxan kimsələr üçün ibrət dərsi vardır. Ey kafirlər! Sizi yaratmaq çətindir, yoxsa göyü ki Allah onu yaratdı. Qübbəsini ucaltdı, düzəldib nizama saldı. Gecəsini qaranlıq, gündüzünü işıqlı etdi. Bundan sonra da yeri döşəyib düzəltdi, üstündə gəzmək və yaşamaq üçün onu yararlı hala saldı. Ondan suyunu və otlağını çıxartdı. Orada dağları yerləşdirdi. Bütün bunlar sizin və heyvanlarınızın istifadəsi üçündür. O böyük bəla, qiyamət gələndə, o gün insan nələr etdiyini, dünyadakı bütün yaxşı, pis əməllərini yadına salacaqdır. Cəhənnəm də hər görənə görünəcəkdir. Kim dünyada azğınlıq etmişsə, dünyanı ahirətdən üstün tutmuşsa, şübhəsiz ki, onun məskəni cəhənnəmdir. Amma kim qiyamət günü Rəbbinin huzurunda durmaqdan qorxmuş və nəfsinə istəyini, şəhvəti qadağan etmişsə, həqiqətən onun yurdu cənnətdir. Ya Peyğəmbər, müşriklər səndən o saatin nə vaxt gələcəyi, qiyamətin nə vaxt qopacağı barəsində soruşarlar. Sən onu, onun vaxtını nə bilirsən? Onu sonuna qədər bütün təfərrüatı ilə bilmək ancaq sənin Rəbbinə məxsusdur.
sən ancaq ondan, qiyamətdən xəbərdar edib çəkindirənsən.